Fatihə surəsi Məkkədə nazil olmuşdur. 7 ayədən ibarətdir. Bağışlayan və mehriban Allahın adıyla. Həmd və sitayiş aləmlərin, mələklər, insanlar, cinlər, heyvanlar və cansız əşyalar aləminin idarə edəni, yaradaraq nizama salanı və mütləq hökmdarı olan Allaha məxsusdur. Rəhmət və mehribanlığı bu dünyada hamıya, axirətdə isə yalnız möminlərə şamil olan rəhmli və mehriban Allaha. Cəza gününün sahib və hökmdarına. Pərvərdigara, yalnız sənə ibadət edir və yalnız səndən kömək diləyirik. Bizi əqidə, elm, əxlaq və əməllərdə doğru yola hidayət və həmin yolda dayanıqlı et. Peyğəmbərlər və onların həqiqi ardıcılları kimi nemət verdiyin kəslərin, sənin qəzəbinə düçar olmamış və azmamışların yoluna.